Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Nazirlik bəzi bank və kredit təşkilatları ilə öz əməkdaşlığını dayandıracaq. Kənd Təsərrüfatı Nazirliyi yanında kənd təsərrüfatı layihələri və kreditlərin idarə edilməsi üzrə dövlət xidməti, kreditlərin verilməsində şəffaflığı təmin etmək, aqrar sahə üçün kreditləri daha əlçatan etmək, eləcə də daha sağlam bank və kredit təşkilatlarını kənd təsərrüfatı kreditlərinin verilməsinə cəlb etmək üçün banklarla əməkdaşlığını yenidən nəzərdə keçirib. Bir sıra bank və kredit təşkilatları ilə əməkdaşlığı dayandıran dövlət xidmətinin tərəfdaşları sırasına yeni bank və BOKT-lar qatılıb. Bugünədək Azərbaycan Beynəlxalq Bankı, Paşa Bank, Kapital Bank, Turan Bank, Rabitə Bank Açıq Səhmdar Cəmiyyəti, Aqrar Kredit, Finoko, Finans Invest BOKT-ları ilə niyyət protokolları imzalanıb. İlin sonuna dək Kənd Təsərrüfatı Nazirliyi yanında Kənd Təsərrüfatı layihələri və kreditlərin idarə edilməsi üzrə dövlət xidməti müvəkkil banklar vasitəsilə fermerlərə 10 milyon manata dək məbləğdə kredit verməyi planlaşdırır. Kreditlər vətəndaşlara maksimum 7% faizlə veriləcək. Bundan başqa, fermer və sahibkarlardan daşınar əmlakı təsərrüfatı girov kimi qəbul etmək və başqa yeni girov mexanizmlərinin tətbiqi də diqqətdədir. Rüstəm İbrahimbəyovun titullarının geri alınacağı sualı gündəmdədir. Bir müddətdir Rüstəm İbrahimbəyovun ssenari müəllifi olduğu Qafqaz Triosu filmi mətbuatda, sosial şəbəkələrdə müzakirə edilir, tənqid olunur. Aparılan müzakirələrdə Rüstəm İbrahimbəyovun bu günə qədər aldığı titul və adların geri alınması ilə bağlı fikirlər səslənməkdədir. Hətta az öncə deputatlardan bir neçəsi ölkə rəhbərliyinə müraciət edərək yazıçının adlarının geri alınmasını istəmişdi, lakin hökumət tərəfindən bu müraciətlərə reaksiya verilmədi. O sırada deputat Fazil Ağamalı da açıqlamalarında bildirmişdi ki, Azərbaycan dövləti tərəfindən Rüstəm İbrahimbəyova verilmiş bütün titullar, fəxri adlar geri alınmalıdır. Çünki artıq Rüstəm İbrahimbəyov öz hərəkəti ilə həmin titulları daşıma haqqını itirib. Necə ki, vaxtı ilə Əkrəm Əylisli oxşar addım atanda onun titulları alınmışdı. Maraqlıdır, hökumət bu müraciətə adekvat reaksiya verə bilərmi? Bakıda ipoteka ilə təmirli mənzillərin satışı başladı. Kristal Abşeron ilin sonuna qədər təhvil veriləcək mənzillərin satışına başlayıb. Söhbət Azadlıq Prospekti metro stansiyasının yanında tikilməkdə olan Binəqədi rayonu Süleyman Sani Axundov küçəsində yerləşən yeni layihədən gedir. Azadlıq layihəsi yerləşmə yerinə görə müştərilərin ürəyincə olacaq. Belə ki, buradan Binəqədi şosesinə rahat çıxış var. Eyni zamanda kompleksin qarşısından işləyən avtobus marşrutlar və metro vasitəsilə şəhərin istənilən nöqtəsinə daha tez hərəkət etmək mümkündür. Digər vacib məqamlardan biri isə mənzillərin təmirli olunması ilə bağlıdır. Belə ki, artıq mənzillərin təmiri üçün əlavə xərc və zaman sərf etməyə ehtiyac olmayacaq. Satış şərtlərinə gəlincə, müştərilər mənzil alarkən 5 illik daxili kredit və ya 25 illik uyğun ipoteka imkanından faydalana biləcəklər. Bütün mənzil sahiblərinə daşınmaz əmlakın dövlət reyestrindən çıxarış təqdim edilir. Deputatdan əzadanlıqla ağlayan Hacı Şahinə sərt reaksiya, bu İslam dini sayılmır deyib. Millət vəkili Fazil Mustafa sosial şəbəkələrdə şiələrin əzadarlığı ilə bağlı yayılmış videoya münasibət bildirib. Deputat Facebook səhifəsində paylaşdığı videonun məhərrəmli ayında çəkildiyi ehtimal edilir. Tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli də həmin əzadarlıqda iştirak edir. Videodan göründüyü kimi Hacı Şahin Həsənli ağlayır. Paylaşmaya şərh verən Fazil Mustafa bu hərəkətin İslam dini ilə heç bir əlaqəsinin olmadığını yazıb. Bu da azərbaycanlıların ənənəvi dini. 500 il, 300 il, 100 il öncə yaşananlarla bugün yaşananların fərqini görməzsiniz. Bu dinin adına Azərbaycanda İslam deyirlər. Təkcə elmdə, texnologiyada, fəlsəfədə, təhsildə, səhiyyədə geridə deyilik. Din əxlaqında da quyunun dibindəyik. Bu davranışı Quranla uzlaşdırın, görün, bir əlaqə tapacaqsınızmı, deyə deputat bildirib. Dəmirbankın xanım filial rəhbərinə 10 il həbs tələb olunub.
İyunun 1-də Bakı Ağır Cinayətlər Məhkəməsində Dəmirbank Açıq Səhmdar Cəmiyyətinin Bayıl filialının sabiq müdiri Fərəh Rəşadətli, xəzinədarı Tamam Gülxanlarova və bankın əməkdaşı Fariz Qarayevin işi üzrə prokuror çıxış edib. O, Fərəh Rəşadətlinin 10 il, Fariz Qarayevin 1 il azadlıqdan məhrum edilməsini istəyib. Dövlət ittihamçısı, bankın xəzinədarı Tamam Gülxanlarovanın isə 2 il islah işlərinə cəlb olunmasını məqbul sayıb. Məhkəmə iyunun 8-də vəkillərin çıxışı ilə davam edəcək. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.